Maliyyə məsələlərində sanki hamıdan geri qaldığınızı hiss edirsinizsə, bilin ki, tək deyilsiniz. Gəlin bir neçə dəqiqəyə fond birjası deyilən bu, ilk baxışdan qəliz görünən sistemi hamının başa düşəcəyi dilə çevirək. Məqsədimiz odur ki, siz də sərvət yaratmağa bugündən başlaya biləsiniz. Gəlin bir anlıq düşünək. Sosial mediada lentə baxırsınız, görürsünüz ki, tanıdığınız insanlar bahalı tətil şəkilləri paylaşır, yeni maşınlar sürürlər. Siz isə fikirləşirsiniz ki, ayın sonunu necə gətirim? Bu his, inanın, çoxumuza tanışdı. Amma narahat olmayın. Bugün biz bunun səbəbini və ən əsası bu vəziyyətin necə kökündən dəyişə biləcəyinizi danışacağıq. Hə, o sosial mediadakı qısqanclıq hissi bir yana, gəlin əsl problemə baxaq. Məsələ ondadır ki, sizin böyük zəhmətlə yığıb bankaya qoyduğunuz pul var ha, o, inflyasiya, yəni qiymətlərin durmadan artması üzündən hər Allahın günü biraz daha əriyir. Beləliklə, ilk bölməmiz kasıb olmağınızın əsl səbəbi. Gəlin sizin pulunuza qarşı işləyən o görünməz qüvvəni üzə çıxaraq. Problemin kökü bax budur. Sizin bankdakı əmanət hesabınız pulunuzu, belə deyək, tısbağa sürəti ilə artırır. Amma inflyasiya, yəni bahalaşma, sizin alıcılıq qabiliyyətinizi ondan qat-qat sürətlə yox edir. Yəni nəticədə nə olur? Rəqəm olaraq hesabınızda pulunuz artsa da, əslində siz getdikcə kasıblaşırsınız. İndi isə keçirik ikinci bölməyə. 800 min dollarlıq gizli silah. Problem aydındırsa, gəlin indi də elə bir plandan danışaq ki, pul sizin üçün işləsin, siz pul üçün yox. Bir anlıq bu rəqəmə diqqətlə baxın. 800 min dollar. Əlçatmaz, hətta xəyal kimi səslənir, elə deyilmi? Yaxşı, bəs sizə desəm ki, bu rəqəmə çatmaq üçün nə lotereya udmaq, nə də böyük bir miras gözləmək lazımdır. Bu tamamilə mümkündür. Gəlin bunun sirrini açaq. O böyük rəqəmin arxasındakı sehrin adı budur, mürəkkəb faiz. Bu, sərvət artımının əsl motorudur. Yəni siz təkcə qoyduğunuz puldan yox, həm də o pulun qazandırdığı gəlirdən də gəlir əldə etməyə başlayırsınız. Eyni ilə balaca bir qar topunu təpədən aşağı yuvarlayanda onun böyüyə getməsi kimi... Baxın, riyaziyyat heç vaxt yalan danışmır. Bu cədvəl hər şeyi aydın göstərir. Təsəvvür edin, 25 yaşından başlayırsınız, hər ay cəmi 300 dollar investisiya edirsiniz və orta hesabla illik 8% gəlir əldə edirsiniz. Nəticə, 65 yaşınıza çatanda hesabınızda 800 min dollardan çox vəsait olur. Bu, dediyim kimi, lotereya deyil, bu riyaziyyatdır, səbrin riyaziyyatı. Üçüncü bölməmiz, siz biznes alırsınız. Bilirsiniz, bu iş təkcə rəqəmlərdən ibarət deyil. Bu, həm də bir düşüncə tərzidir. Gəlin indi, investor kimi düşünməyi öyrənək. Bax, bu fərqi anlamaq həyati vacibdir. Spekulantlar nə edir? Qısa müddətdə qiymət dəyişikliyindən pul qazanmağa çalışırlar. Bu, bir növ qumardır. Amma investorlar, onlar bir şirkətin gələcəyinə inanırlar, onun böyüyəcəyinə, daha çox qazanc gətirəcəyinə ümid edərək ona uzun müddətli şərik olurlar. Bu sahibkarlıq dediyimiz şey quru söz deyil. Siz fond birjasında bir səhm alanda, əslində gündəlik həyatda məhsullarını işlətdiyiniz, bəlkə də pərəstiş etdiyiniz, bu nəhəng, uğurlu şirkətlərin kiçik də olsa bir hissəsinə sahib çıxırsınız. Onlar qazandıqca siz də qazanırsınız. Bu qədər sadə. Keçdik 4-cü bölməyə, avtopilot rejimində investisiya. Yaxşı, sual yarana bilər ki, yüzlərlə, minlərlə şirkət var. Hansını seçək? Əla sualdır. Amma sevindirici xəbər odur ki, bunun üçün maliyyə dahisi olmağa heç bir ehtiyac yoxdur. Gəlin ən sadə və ən təsirli yola baxaq. Bu, meyvə salatı bənzətməsi məncə möhtəşəmdir. Düşünün, tək bir şirkətin səhmini almaq risklidir, çünki o şirkət batıb gedə bilər. Amma bir indeks fondu aldığınız zaman siz bir atışla yüzlərlə ən böyük şirkətə pul yatırmış olursunuz. Bu, riski inanılmaz dərəcədə aşağı salır. Məsələn, gəlin S&P 500 indeks fonduna baxaq. Bu, Amerikanın ən nəhəng 500 şirkətindən ibarət bir səbətdir. Gördüyünüz kimi, cəmi bircə fond almaqla siz pulunuzu dərhal texnologiya, səhiyyə, maliyyə kimi iqtisadiyyatın ən vacib sahələri arasında bölüşdürürsünüz. Yəni, sizin uğurunuz artıq bir şirkətin taleyindən asılı olmur, bütün iqtisadiyyatın böyüməsinə bağlanır. Və bu,
Bu, bəlkə də ən vacib məqamlardan biridir – xərclər. Aktiv idarə olunan fondlar çox yüksək komissiya haqqı tutur. Baxanda cəmi 1%lik əlavə xərc sizə kiçik bir şey kimi görünə bilər. Amma 40 il ərzində bu kiçik fərq sizin potensial gəlirinizin az qala 1/3-ni yeyib bitirə bilər. Bu nə deməkdir? Bu, rahat təqaüdə çıxmaqla əlavə 10 ildə işləmək məcburiyyətində qalmaq arasındakı fərq deməkdir. 5-ci bölmə. Mental oyunu qazanmaq. İndiyə qədər strategiyadan, riyaziyyatdan danışdıq. Amma bilin ki, əsl döyüş sizin öz beyninizdə gedir. Bu cümləni beyninizə həkk edin. Bazarlar enir, bazarlar qalxır. Bu onların təbiətidir. Amma tarix bizə bir şeyi dəfələrlə göstərib. Uzun müddətli perspektivdə səbirli olan investorlar həmişə qalib gəliblər. Çöküşlər daimi deyil, amma böyümə daimiyə yaxındır. Gəlin gündəlik həyatdan bir misala baxaq. Sevdiyiniz hər hansı bir məhsul endirmə düşəndə nə edirsiniz? Sevinirsiniz, çünki bu bir fürsətdir, fəlakət deyil, elə deyir. Bu fikri yadınızda saxlayın. Çünki bu sual insanların bazardakı enişlərə verdiyi o qeyri-məntiqi reaksiyanı mükəmməl şəkildə ortaya qoyur. Əslində bazarın düşməsi nə deməkdir? Bu o deməkdir ki, keyfiyyətli şirkətlərin səhmlərini endirimli qiymətə almaq üçün əla bir şans yaranıb. Düşüncə tərzimizi dəyişməliyik, qorxu yerinə fürsət görməliyik. Uğurlu investisiyanın bütün sirri bax bu sadə prinsiplərdə gizlənib. Nə qədər tez başlasanız, o qədər yaxşıdır. Mütəmadi nizamlı şəkildə investisiya etmək, xərcləri minimumda saxlamaq və ən vacibi, gündəlik xəbərlərin səs küyünə qapılmadan gözünüzü uzun müddətli hədəfdən çəkməmək. Sizi zəngin edəcək şey məhz budur. Və nəhayət, son bölməmiz. Sizin 3 mərhələli başlanğıc planınız. Gəlin artıq nəzəriyyədən praktikaya keçək. Bugündən etibarən atacağınız konkret addımlar. Gördüyünüz kimi proses heç də qorxulu deyil, sağ olsun müasir texnologiya bu 3 addımı elə bugün oturduğunuz yerdən cəmi bir neçə dəqiqəyə ata bilərsiniz. Unutmayın, ən vacib addım ilk addımı atmaqdır. Sistemi qurdunuz, hər şey avtomatik işləyir. İndi gəldik ən çətin mərhələyə. Bilirsiniz o nədir? Heç nə etməmək. Bəli, düz eşitdiniz. Sadəcə səbr edib kənardan izləmək. Çünki sizin ən böyük düşməniniz bazarın enib qalxması yox, öz emosiyalarınız, öz səbirsizliyiniz olacaq. Prosesə güvənin və icazə verin ki, zaman və mürəkkəb faiz öz işini görsün. Baxın, bugün öyrəndikləriniz sadəcə məlumat yığını deyil. Bu sizin maliyyə gələcəyinizin açarıdır. Bu açardan istifadə edib qapını açmaq və hərəkətə keçmək, yoxsa kənarda durub başqalarının necə varlandığını izləmək, seçim artıq sizindir.